Peygamberimiz buyurur ki insan öz dostunun dinindedir. Yani ve yeni yetme dövründe yani öz evladım da var diye diyelim ki müeyyen bir vaxt vardır ki orada valideynler tamam bir kenara durur. Övladlarımızın dostları tamam bir qıraqda olur və çox zaman öz dostlarının sözlərini eşitməyə daha meyil olur. Hətta nə qədər valideyn illər ərzində dost olmağa çalışsa da övladıyla, amma müəyyən illərdə onlar öz yaşıdlarının, öz dostlarının sözlərindən daha çox təsirlənirlər. Əvvəla tövsiyə edərdim ki, valideynlər həmin vaxta çatana qədər öz uşaqlarında normal dostların, ətraflarının seçimində onlara bir yol göstəricisi olsunlar. Yəni sən bu dostu seç yox, sadəcə elə bir şərait yaratsınlar ki, özləri o dostları seçə bilsinlər. Xüsusən yeniyetmə dövründə insanların güvən duyğusuna böyük bir ehtiyacı yaranır. Hansı ki təməldən buna ehtiyacı var və yeniyetmə vaxtında güvənəcəyi bir insana yönəlmək istəyir. Bu onun valideyni ola bilər, qohumlarından kimsə ola bilər və dostu ola bilər. Güvən duyğusu insanın həyatında çox önəmlidir. Qeybəti tərk etmək, nə bilim, pis əməlləri tərk etmək bunun özü bir fürsətdir ki, övladlarımız normal, düzgün dostları seçsinlər. Məsələn, qeybətdən elə yol alıb deyəcəm ki, qeybət edən insan, bir kəsdən haqqında danışan insan çox zaman özgüvəni zəif olan insandır. Yəni, başqasının eyblərini söyləyərək, məndə bu yoxdur, amma onda bu var deməklə özünü üstün etməyə çalışan bilir. Bizim ətrafımızda belə insanlar olur, yəni bizim övladlarımızın da ətrafında belə insanlar olur və ətrafımızda olan insanları düzgün seçə bilək.